Ha dayı. Salam aleyküm. Aleykümselam. Gel otur. Ne olub dayı? Deyəsən evə sığışmırsan. Sen özün hardan gelirsen? Küçəyə çıxmışdım. Bir iki iş görüb pul qazanıb gəldim. Bir yerde durmamağın yaxşıdır. Görürsən, mən də bekaram, işim yoxdur. Heç olmasa evimizə bir xeyrin dəyər. Dayı, nə? Mənim də öz xərclərim var. Evimizə pul göndərməliyəm. Burada yemək yeyirsən, deməli, qazandığını da bu evə xərcləməlisən. Hələ mənə bir qəpiyi də verməmsən. Sən tələsmə. Mənim bir planım var. Nə planın var ki? Malların bir qismi ambarda salamat qalıb. Necə yəni? Onları satsam, yaxşı pul qazanacam. Lazım olsa, mən yenidən ayağa qalxa bilərəm. Yox dayı, xam xəyallara dalma. Bu asan deyil. Sənin çox borcun var, onu verməlisən. Manafın borcunu ömrüm boyu işləsəm də qaytara bilmərəm. Əgər onun istədiyini versəm, bundan problemi həll eləyərəm. Qumru buna razı olacaq? Mən sonra ona deməyə çalışır. Dəqiq bilirəm. O xalasına yox deyə bilməyəcək. Onda nəyə gözləyirsən? Gedək də. Yerdə qalan malları satıb pul eləyək. Gəl gedək. Tələsmə. Mən sonra pulu görsə fikrindən daşınacaq. Tez Qumrunu razı sala bilsəydi, məsələ həll olunardı. Deməli belə? Hə, Yaxşı. Mən keçim içəri. Görüm yeməyə nə tapıram, yaxşı? hey, dayan görüm. Bugün pul qazanmısan? Ha, qazanmışam. Yaxşı. Sən narahat olma dayı. İçəridə çantamda pul var. O malları satana qədər onu xərcləyə bilərik. Yaxşı. Oldu, mən getdim dayı.